Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Mən həmişə bir söz deyirəm və o sözün arxasında duram. Min IELTS bölməsindən, IELTS imtihanlar real mətnlərin içərisindən, yəni min IELTS içərisindən bir və yaxud da iki mətni təkrar düşə bilər. Ayın dünən imtihana düşmüş bir mətn var ki, bazar günü yəni imtihanda olan bir mətn var ki, onu sizə məsləhət edəcəm və göstərəcəm ki, bu real imtihana düşmüş bir mətndir və necə deyirlər, onun yolunu da göstərəcəm. Siz işləyib son olaraq nəticəsini mənə aşağıda göstərəcəksiniz. Tamam, bir daha əzizlərim. Baxın, mətn budur. Sırf imtihana düşmüş, linki də aşağıda yerləşdirəcəm. Yəni Google-da da yazaraq axtara bilərsiniz. Burada suallar 3 cürdür. Heading bölməsi tapşırıqlardır, multiple choice xarakterli suallardır və boşluq doldurmadır. Əslində burada siz başlayanda heading bölməsində başlaya bilərsiniz birinci, sonra boşluq doldurma, sonra isə ABC formatı testlərimiz. Amma ikinci variantə belədir ki, boşluq doldurmanı eləyib müəyyən mətnə, paraqraflar haqqında məlumat əldə edə bilərsiniz. Sonra isə keçər bilərsiniz heading bölməsindən sonra digər variantlara. Gəlin mən sizə qısa bir yol göstərim. Məsələn, burada birinci sualımız əslində necə bir sualdır? Baxın, ümumiyyətlə şərtdə bir söz deyir və şərtin əsas səsi ondan ibarət ki, bir söz və yaxud da bir rəqəm yaza bilərik. İndi gəlin baxalım. Məsələn, burada bizim açar sözlərimiz var. Açar sözlərimizi bir-bir işarələyə bilərsiniz və həmişə də boşluqdan əvvəlki sözə baxmalısınız ki, bu boşluqdan əvvəlki söz nədir və bizdən nəyi tələb edir. Boşluqdan əvvəlki sözə isə without hissəsini görə bilərsiniz. Bu sızsız, nə bilim, belə bir madam mədən kimi tərcüməsi var. Burada bizim açar sözlərimizi görürsünüz və bu açar sözlərlə, açar sözlərdə bəzən rəqəmlər olur, bəzən də digər hissələr, amma mənim həmişə bir sözüm var. Əgər ki, sualda rəqəm falan yoxdursa, sizin açar sözləriniz olacaq, necə deyim, sizə yad gələn və yaxud da qəribə gələn sözlər. Biz də başlayırıq bu variantları axtarmağa ki, görək bizim kukos sözlərimiz və yaxud da digər sözlərimiz haradan gəlir və yaxud da haradadır. İndi mən bu testi bayaq deyəndə müəyyən qədər tələbələrlə işləmişəm deyə artıq bunun cavab yerini bilirəm və sizlərə də məsləhətim onun ibarət ola bilər ki, əgər boşluq doldurma orta hissədən aşağıdadırsa, yəni ən axırın sual tiplərsə bu orta hissədən başlayacaq və biz burada ground sözünü yer, torpaq kimi götürürük. Əlbəttə ki, burada bizim açar sözlərimizi də biz nə deyərlər bildik. Və D paraqrafında burada biz müəyyən sözlər var ki, onların oxşarlıq hissələrini görə bilərik. Yəni, bu artıq bizə nə məna verir? O mənanı verir ki, bizim artıq cavabımız buradadır və boşluqdan əvvəlki sözümüzdə without sözü olduğu üçün bizim avtomatik olaraq cavabımız olur nə? Olur bu hissə. Baxın, işarə qoyuram ki, sizlərə də rahat olsun. Yəni ki, indi mən bunu eləmişəm deyə mənim üçün yeri artıq görmək rahatdır. Sizin üçün sualların əslində açar sözləri ilə işləməyimiz mütləq lazımdır ki, açar sözlərlə işləyib yeri rahat şəkildə tapa biləsiniz. Əslində, tapmaq çox da çətin deyil, amma ən əsas məsələ sualdan əvvəlki sözü görməkdir. Sonra isə gəlirsiniz başlıqlar seçmələrə və daha sonra isə digər test.